Salam, xoş gördük. Sosial Missiya Verilişinin növbəti buraxılışını təqdim edirik. Bugünkü mövzumuz məktəblərdə uşaqların təhlükəsizlik problemidir. Studiyamızın qonağı isə təhlükəsizlik qaydaları üzrə ekspert Elmar Nurəliyevdir. Elmar bəy, bu mövzu bilirik ki, son dövrlər çoxumuzu narahat edir. Bununla bağlı artıq tədbirlər də görməyə başlayıb və sizcə problem nə yerdədir? Məktəblərdə nəzarət mexanizmi sizin fikrinizcə? Təşəkkür edirəm. Ümumiyyətlə, məktəblərdə təhlükəsizlik məsələsi yəni həssas yanaşmalı olan bir məsələdir. Nəzərə almaq lazımdır ki, məktəblərdə təhlükəsizliyin yüksək səviyyədə olması, təhlükəsizliklə bağlı hər hansı bir risklərin olmaması həm valideynlərin, həm məktəbin pedaqoji heyətinin, həm məktəb rəhbərliyinin, ümumiyyətlə cəmiyyətin bütün təbəqələrinin yəni marağında olan bir məsələdir. Yəni hər kəs istəyir ki, məktəbdə əminamanlıq olsun, sağlam, təhlükəsiz bir şərait olsun, həm şagirdlərin həyat və sağlamlığı üçün hər hansı bir təhlükə riski olmasın, həm orada çalışan müəllim heyətinin, pedaqoji heyətinin, inzibati işçilərin həyat və sağlamlığı hər hansı bir təhlükə riski olmasın. Ona görə məktəblərdə təhlükəsizliyə xüsusi olaraq ciddi yanaşmaq lazımdır. Ancaq bugünkü reallıqda məktəblərin təhlükəsizliyi qeyri-dövlət özəl mühafizə fəaliyyətlə məşğul olan şirkətlərlə müqavilə əsasında da həyata keçirilir. Daxili İşlər Nazirliyinin mühafizə polisi bölməsi tərəfindən də həyata keçirilir. Ümumilikdə isə hər məktəbdə, ümumiyyətlə məktəb yerləşdiyi ərazidən asılı olaraq, orada hüquq mühafizə orqanları tərəfindən də təhlükəsizliyin təmin olunması istiqamətində işlər gedir. Burada bir məsələni xüsusi olaraq qeyd etmək istəyirəm ki, məktəblərin mühafizəsi ilə bağlı həm məktəb rəhbərliyi tərəfindən bu proses bu günləri bu qaydada həyata keçirilir. Yəni məktəb rəhbərliyi müraciət edir hansısa bir qeyri-dövlət özəl mühafizə fəaliyyətlə məşğul olan müəssisəyə, həmin müəssisə tərəfindən məktəbə fiziki olaraq qorunması üçün mühafizə xidməti göndərilir və bununla da mühafizə işinin təşkili həyata keçirilir. Təbii ki, məktəblərdə təhlükəsizlik tək qapıda bir nəfərin nəzarətçinin qoyulması ilə yəni təmin olundu demək doğru olmazdı. Ümumilikdə kompleks yanaşmalı olan bir tədbirlər planıdır məktəblərdə təhlükəsizlik məsələsi. Burada məktəbin çöl ərazisinin, daxili içərisində yerləşən otaqların, xüsusilə hansı otaqlar ki, daha çox təhlükə riskləri ola bilər, hərbi dərslər keçən otaqlardır, sanitar otaqlardır, informatika otaqlardır, idman zallarıdır, yəni laboratoriyadır, əmək dərsləri keçirilən otaqlardır, yəni hansılardakı daha təhlükə riskləri yüksəkdir. Eləcə də məktəbin ərazisində və yaxud da daxilində yerləşən generator otaqları, nasosxana otaqları, məktəbin zirzəmisi, yəni bunlar hamısı ümumiyyətlə nəzarətdə və təhlükəsizlik konsepsiyasına daxil olan daha strateji sayılan yerlərdir. Ümumiyyətlə isə hər gün dərs başlamamışdan qabaq məktəbin həyətinə nəzarət olmalıdır. Məktəbin həyəti hər gün gəzilərək nəzarət olunmaqla baxış keçirilməlidir. Hər hansı bir şübhəli əşya ola bilər, şübhəli özünü aparan şəxs ola bilər. Yəni bunlar aşkar olunarsa təbii ki, aidiyyatı üzrə məlumat verməklə vaxtında aradan qaldırmasına nail olmağa. Daha sonra məktəbin içərisində olan bütün otaqlar, eləcə də pilləkən qəfəsləri, zirzəmi, generator otağı, nasosxana otağı, ola bilər hər hansı bir nasazlıq var, ola bilər hər hansı bir uçma, dağılma təhlükəsi ilə üzləşən yer var. Yəni bunlar vaxtında aşkar olunan aradan qalıb, ondan sonra tam təhlükəsiz olandan sonra şagirdlər məktəbə daxil olur, eləcə də çıxış qaydada var, o cür çıxandan sonra məktəb təhvil alınır, buraxılır. Yəni biz bu ümumi bir konsepsiya əsasında həyata və bu tək hər bir məktəb üçün fərdi qaydada yox, bir də var ümumi bütün məktəblərə şamil olunan təhlükəsizlik konsepsiyası olmalı ki, bütün məktəblər hər gün eyni prosesi həyata keçirsinlər və məktəb rəhbərinin təşəbbüsü ilə məktəbin yerləşdiyi ərazinin hüquq mühafizə orqanları ilə sıx əməkdaşlıq etsinlər. Həm məktəb rəhbərliyi ilə bağlı, məsəl üçün, bu hallar yaşanır. Sizcə məktəb rəhbərliyinin də məsuliyyətsizliyindən mi, yoxsa yəni təkcə məktəb rəhbərliyinin üzərinə mi düşməlidir bu, yəni başlıca olaraq? Bilirsiniz, heç bir məktəb rəhbərliyi istəməz ki, onun rəhbərliyi etdiyi məktəbdə hansısa bir negativ hadisə baş versin və yaxud da hansısa bir bədbəxt hadisə baş versin, hansısa bir kənar təhdid olsun. Yəni bunu heç bir məktəb rəhbərliyi istəməz.
Ancaq təbii ki, bunu istənilmədiyi kimi, yəni buna qarşı da tədbirlər mütləq həyata keçirilməlidir. Yəni bu tədbirlər təbii ki, kompleks görülən bir tədbirlər olmalıdır. Hansılar ki, hamısı ardıcıl, koordinasiyalı bir-biri ilə belə deyək, vəhdət təşkilləsin və görülən işlərdə əlbəttə ki, təhlükəsizliyin təmin olunmasına belə deyək, tam əmin olunsun. Ümumiyyətlə, heç bir hadisədən 100% sığortalanmışam deyilən bir anlayış yoxdur. Hansısa bir belə deyək, təhlükəsizlik xidməti təyin olundu, belə deyək, mühafizə fəaliyyəti ilə məşğul olan belə deyək, müəssisədən mühafizəçi dəvət olundu, xidmət təşkil olundu. Bu demək deyil, 100% orada təhlükəsizlik. Ancaq bunları görməklə və digər təhlükəsizlik qaydalarına aid olan təlimatların müddəaları həyata keçirməklə baş verə biləcək hadisələri minimuma indirmək olar və yaxud da hadisə baş verdikdən sonra minimal zərərlə oradan qurtulmaq olar. Ancaq bir də var ki, heç bir belə deyək, təhlükəsizlik tədbirləri görülməzsə və yaxud da ki, nəzarətsizlik olarsa, əlbəttə ki, onda hadisənin baş vermə riski də yüksək olur və daha ağır nəticələrə gətirib çıxardır. Ona görə hesab edirəm ki, mütləq həm bütün məktəbin həm şəxsi heyəti, yəni bu şagirdlərdən gedir, yəni məktəbdə təhsil alan, həm də müəllim heyəti, pedaqoji heyət, inzibati belə deyək, işçilərinin də təhlükəsizlik qaydaları haqqında, yəni hansı təhlükələrə qarşı necə davranmaq lazım olduğu haqqında ilkin biliklərin olması vacibdir. Yəni uşaqları da bəli, bəli. Yəni bu məktəbin belə deyək, həm müəllim heyəti, pedaqoji heyəti, ümumiyyətlə inzibati işlər, yəni bunlar da hansı bir təhlükə anında necə etsinlər, nə cür davransınlar, necə təhlükəsiz təxliyə olunsunlar, harada toplaşsınlar, məlumatları kimdən alsınlar, hansı koordinasiya ilə bu işləri həyata keçirsinlər. Eləcə də şagirdlərin ilkin bilikləri olması. Təbii ki, nəzərə almaq lazımdır ki, məktəbdə təhsil alan şagirdlərin yaş səviyyəsi elə bir yaşdadırlar ki, yəni hər hansı bir hadisə anında müstəqil belə deyək, qərar qəbul etmək iqtidarında olmaması. Yəni ona görə bu uşaqlarda belə deyək, hansısa bir hadisə baş veribsə panikaya düşüb, yəni özləri hansı davranışı ardıcıl sərgiləməsini bilməməyi əlbəttə ki, hadisənin fəsadlarını daha belə deyək, böyüdə bilər. Ona görə uşaqlara da təbii ki, bununla bağlı müəyyən maarifləndirici belə deyək, tədbirlərin keçirilməsi, məlumatlandırıcı belə deyək, xəbərlərin verilməsi, bunu uşaqların yaxşı qavraması üçün bunu müəyyən bir oyunlar şəklində və yaxud da bir dərsliklə hansısa bir belə deyək, dərsin bir həftədə bir dəfə və yaxud da ki, ayda bir neçə dəfə salmaqla, yəni uşaqlar bunu daha belə deyək, həm əyləncəli, həm də ki, praktik olaraq bunu həyata keçirməklə artıq bu barədə anlayış olacaq. Baxın, fövqəladə hadisə və yaxud da təbiət hadisələri ola bilər, yəni Allah uzaq eləsə, hansısa bir kənar təhdidlər ola bilər, şagirdlər necə davranmalıdır, nə cür davranmalıdır, hara təhlükəsiz qaçıb belə deyək, təxliyə olunmalıdır, hansı koordinasiyalı, baxın, ola bilər zəlzələ olsun. Yəni uşaqlar necə qorunsunlar bu anda hamı eyni anda partaların altına belə deyək, girməklə, yəni üzərinə hər hansı bir daş, dəmir parçasının düşməsindən qorunmaq olar və belə deyək, bu seismik titrəniş kəsəndən sonra artıq təhlükəsiz təxliyə yerinə hamısı bir-birin ardınca bir-birini əzmədən təhlükəsiz toplanış yerinə belə deyək, özlərini tez və belə deyək, qısa bir müddətdə çatdırmaq və yaxud da təbiət hadisəsi olsun, ola bilsin hər hansı bir Allah uzaq eləsin, yanğın hadisəsi olsun, nə cür təxliyə olunacaqlar, necə eləyəcəklər və yaxud da uşaqlara ilkin yanğın təhlükəsizlik qaydaları haqqında biliklərin olması ola bilər, bilməməzlikdən məktəbin özləri belə deyək, yanğın təhlükəsizlik qaydalarını pozaraq açıq alovdan istifadə edə bilər və yaxud da məktəbə gətirə bilərlər bu partlayıcı pirotexniki vasitələri, yanğın hadisəsi çıxa bilər. Baxın, uşaqlarda ilkin biliklərin olması və bunu elə bir formada uşaqlara başa salmaq ki, yəni uşaqlar onu həm əyləncəli, həm ondan əylənsinlər, həm də onu öyrənsinlər. Artıq o uşaqların yaddaşında qalacaq və nəinki məktəbdə, məktəbdən sonrakı belə deyək, fəaliyyətdə də artıq o qaydalara riayət edəcəklər. Bildiyim qədərilə məktəbin dostuna bağlı sualıma qayıtmaq istədim. Çox məktəbdə fəaliyyət göstərmir də yoxdur. Bununla bağlı sizin münasibətinizi öyrənmək istəyirəm. Yəni, çünki onların da təhlükəsizlikdə rolu var, təbii ki, kompleks şəkildə qeyd etdiyiniz kimi bu icra olunur. Onlar həm psixoloji söhbətlər aparır uşaqlarla, həm də ki, müxtəlif
onların çantasını daşınması və yaxud digər nəzarət mexanizmində? Bəli, təbii ki, bu da təqiqə layiq bir layihədir. Yəni, ən azı məktəblərdə təhlükəsizliyin təmin olunmasına, şagirdlərə təhlükəsizlik risklərinin aşılanmasında yəni, bu layihənin də böyük rolu var. Yəni inanıram ki, yəni bu layihənin də bir uşaqlara, şagirdlərə, həm də məktəbin belə deyim müəllim heyəti, pedaqoji heyətinə bir belə deyim faydası var. Əlbəttə ki, yəni təhlükəsizliklə bağlı bütün atılan addımlar, bütün görülən belə deyə layihələr hamısı müsbətə, az da olsa belə deyə müsbətə bir belə deyə dəyişiklikdir. Yəni yaxşı olar ki düzdür. Yəni bu qaydalar həyata keçirilir. Var məktəblər var. Onlar qeyri-dövlət özəl mühafizə fəaliyyəti məşğul olan belə deyə müəssisələr tərəfindən qorunur. Elə məktəblər var, belə deyə Daxili İşlər Nazirinin mühafizə polisi tərəfindən belə deyə təhlükəsizliyi təmin olunur. Yəni var bu cür. Yaxşı olar ki bu bütün məktəbləri, yəni istəyirik ki, arzu olunandır ki, bütün məktəbləri əhatə eləsin. Nəinki belə deyə Bakı şəhərində, eləcə də ətraf rayonlarda, hətta ucqar bir belə deyə kətdə yerləşən bir məktəbdə də ən azı təhlükəsizliklə bağlı müəyyən bir işlər həyata keçirilsin, müəyyən bir layihələr həyata keçirilsin ki, uşaqların, şagirdlərin, müəllim heyətinin həyat və sağlamlığı üçün hər hansı bir təhlükə riski olmasın, olarsa da minimuma insin. Ola bilər məktəbin həyətində bununla bağlı dəfələrlə mətbuatda da bu cür xəbərlər olub, məktəbin həyətində hansı bir açıq naqil olub, kimsə uşaqlar bilməz, əlini vurar. Yəni bu uşağın həyatını görünə qədər təhlükə yata bilər. Ola bilsin hər hansı bir uçma, dağılma təhlükəsi ilə üzbəyüz olan bir belə deyək, avadanlıq ola bilər, qorxu ola bilər və yaxud da məktəbin həyətində kiməsə qarşı, uşaqlara qarşı bir belə deyək, kənar təhdid ola bilər. Yəni görürsüz ümumi təhlükəsizlik konsepsiyasında, yəni buna ümumi belə deyək, yanaşmaqla baş verə biləcək bütün risklər nəzərə alınmaqla təbii ki bu konsepsiya hazırlanır. Onda təbii ki hadisələr baş vermə riski də minimuma enir. Artıq belə deyək, həm şagirdlərin müəyyən belə deyək təsəvvür olur. Baxın şagirdlər özləri də yəni bu işdə hərəsi bir fərd olaraq belə deyək müəyyən rola sahib ola bilərlər. Yəni ancaq yetər ki uşaqların bunda məlumatı olsun. Baxın, uşaqlar özü görə bilər ki, hansısa bir şübhəli özünü aparan şəxsi görə bilər. Yəni, onunla bağlı adiyyəti üzrə xəbər verməklə artıq, belə deyək, hansısa bir pis niyyətli olan bir şəxsin aşkar olunmasına nail olmaq olar. Ancaq bunu uşaqlara nə etmək lazımdır, aşılamaq lazımdır, bildirmək lazımdır. O pis niyyətli insanı necə tanıya bilər, hansı əlamətlərindən tanıya bilər. Yəni yerdəki hansısa bir nəzarətsiz qalan bağlamanı və yaxud da bir əşya qoyulub. Yəni onu necə bilə bilər ki, bu nəzarətsizdir, ona toxunmaq olmaz, onu necə kimə xəbər eləsin. Yəni uşaqdır, bunu məlumatı yoxsa bilmirsə onu görüb keçəcək və təbii ki, belə deyək, pis niyyətli şəxsin öz pis niyyətini həyata keçirtməsini öncədən aşkarlanmağa nail olmaq təbii ki, olmayacaq və yaxud da olarsa da çətin olacaq və yaxud da sonra da gec olacaq. Əlbəttə, bununla bağlı uşaqların da, şagirdlərin də, məktəbin inzibati belə deyək heyətinin də müəllimlərin də hamısının ilkin biliklərin olması, yəni bu çox belə deyək vacib məsələdir ki, yəni hər hansı bir təhlükə anında, fövqəladə vəziyyət anında əlbəttə ki, məktəbin inzibati heyəti, müəllim heyəti bu işləri uşaqların, həm digər işçilərin təhlükəsi təxliyə olunmasını onlar həyata keçirdirlər. Ona görə hesab edirəm, kompleks yanaşmaqla bütün hər kəsin, yəni təhlükələrlə bağlı, təhlükə risklərlə bağlı, baş verə biləcək təhlükələrlə bağlı ilkin məlumatın olması və nə etməli olduğuna dair də, yəni ilkin biliklərin olması bu vacibdir. Baxın, ilk tibbi yardım barədə. Məsələn, ola bilər məktəbdə kiminsə bir xəsarət ala bilər və yaxud da bir yıxılma ola bilər, ilkin yardım göstərir. Buna həm uşaqların da, yəni o yaşdan ilkin tibbi yardım necə olmalıdır, necə göstərməlidir, müəllim heyətinin olması, yəni bu çox texniki təhlükəsizlik haqqında, yəni məktəbdə belə deyək, informatika otağında kompüter və yaxud da əmək təlim otaqlarında ola bilər cəryanla təmasda olurlar, yəni cəryan vurması ola bilər, hansısa bir əmək təlim otağında müəyyən belə deyək, avadanlıqlar ola bilər, qurğular ola bilər, düzgün istismar olunmaz, yəni uşaqların belə deyək, xəsarət
ruxsat almasına gətirib çıxarda bilər, laboratoriyalar var, eləcə də təhlükə və yaxud da hərbi belə deyək, dərslər keçən otaqlar var. Yəni bunlarda gözü təhlükə riski yüksəkdir. Yəni ona görə belə deyək, uşaqların o barədə ilkin biliklərin olması, necə davranmalıdır o texnikalarla, həmən belə deyək, elektrik qavadanlıqlarla, qurğularla necə davranmalıdır, əlbəttə ilkin məlumatın olması baş verə bilmə ehtimalı olan belə deyək, hadisələrin riskini minimuma endirə. Maarifləndirmə ilə bağlı çox doğru dediniz. Maarifləndirmə həm də onların dünya görüşünün artmasında, hüquqlarının bilməsində mühüm rolu var. Soruşmaq istəyirdim ki, hazırda bəs bu maarifləndirmə təbliğat neçə faiz sizcə icra olunur hazırda? Təbii ki, bunu ümumiləşdirib belə deyək, demək doğru olmazdı. Yəni məktəblər var ki, əlbəttə, yəni burada mütəmadi olaraq belə deyək, keçirilir və yaxud da ki, ola bilər yəni məndə o barədə hansısa bir dəqiq informasiya və yaxud da ki, bir belə deyək, statistika yoxdur ki, ay ərzində neçə dəfə keçirilir və yaxud da ildə neçə dəfə keçirilir. Ancaq təbii ki, bunu ümumi yox, amma tək-tək yəni məktəblər ola bilər ki, yəni bunlar özləri təşkil edirlər, hər hansı bir kənardan mütəxəssisə dəvət edirlər və yaxud da hansısa bir özəl müəssisələrlə və yaxud dövlət müəssisəsi ilə əməkdaşlıq eləyib, yəni bu belə deyək, işləri həyata keçirdirlər və yaxud da ki, keçirtməsi planlaşdırırlar. Yəni ola bilər. Ancaq yaxşı olar ki, əlbəttə ki, bunlar mütəmadi olaraq keçirilsin. Yəni ayda, rübdə, belə deyək, yarım illik və belə deyək, yekun. Yəni bunlar olsun ki, həm müəllim heyətinin, həm şagird heyətinin, yəni belə deyək, ilkin bilikləri olsun, ilkin təhlükə risklərinə dair olan informasiyalar olsun, bilsinlər ki, təhlükə nə deməkdir. Yəni tək qapıda bir nəzarətçi varsa, burada artıq təhlükəsi təmin olunub, yəni bu yəni doğru yanaşma deyil. Ən azı məktəbin fiziki olaraq qorunmasından gedir. Ancaq ümumi bütün proseslərdə şagirdlərin məktəbə daxil olması, məktəbdən dərs vaxtı bitdikdən xaric olması, məktəbə gələn kənar şəxslər, məktəbin mətbəxi var, bu bufet deyirlər, yəni uşaqlar orada müəyyən belə deyək, qida vasitələri qəbul edir, orada təhlükəsizlik məsələsi, yəni qidaların sağlam, təhlükəsiz olması, daha sonra kənar şəxslərin məktəbə daxil olması, yəni ümumi görsüz nə qədər təhlükə belə deyək, risklərinə aid olan parametrlər var. Buranın hər sahənin özündə bütün təhlükə riskləri önləməklə, yəni həmən risklərə dair olan bir konsepsiya olur və bu konsepsiya əlbəttə bir-birinə ardıcıl, koordinasiyalı şəkildə həyata keçirilir ki, yəni bunlar da bir-birinə belə deyək, nəzarəti özləri sistem olaraq bir-birinə həyata keçirilir. Əlbəttə ki, belə olan halda hadisələrin baş vermə riski minimuma inər. Verilişimizin sonuna yaxınlaşırıq. Mən son olaraq sizdən valideynlərəm. İstəyirəm ki, onların içinin rahat olması üçün sizdən fikirlərinizi eşitmək istəyirəm. Valideynlər təbii ki, yəni eləcə də məktəb rəhbərliyi, məktəbin müəllim heyəti nə qədər belə deyək, narahatdırsa, belə deyək, nə qədər istəyirlərsə ki, məktəbdə heç bir hadisə baş verməsin, şagirdlər rahat, sağlam, təhlükəsiz belə deyək, məktəbdə olduğu müddətdə heç bir belə deyək, negativ hadisə ilə rastlaşmasınlar. Eləcə də valideynlər bunu istəyir. Ona görə valideynlərin də belə deyək, üzərinə düşən məsuliyyət şagirdlərə özləri hansı qaydalara ki, riayət etmək lazımdır, hansı belə deyək, məktəbdə ola bilər hər hansı bir kənar təhdid görərsə nə etmək lazımdır. Ümumiyyətlə dərsdən sonra nə etmək lazımdır, necə təhlükəsiz yolu keçəndə, həm məktəbin həyətində olanda, həm məktəbin digər otaqlarından istifadə edəndə, yəni valideynlərin də bir üzərinə düşən məsuliyyət uşaqlara mütəmadi olaraq belə deyək, təhlükəsizliklə bağlı ilkin məlumatların verilməsini uşaqlara həm təşkil edə bilər, həm bunu məktəbin özündə, həm bunu digər belə deyək, bir kurslara mı, bir təlim yerlərinə mi, həm özləri fərdi şəkildə, yəni uşaqların da ilkin təhlükəsizliyə aid olan biliklərinin formalaşmasında valideynlərin də belə deyək, istəyi rolu əlbəttə ki, böyükdür. Yəni valideynlər də istəsə, yəni bunu uşaqlara aşlaya bilərlər və uşaqlarda bu vərdişlərin formalaşmasına nail ola bilərlər. Nəzərə almaq lazım, bu təkəbbüdə olduğu müddətlə bitmir. Uşaq məktəbdən çıxandan sonra artıq o müəyyən bir yol gəlir evə gəlinə qədər. Bu ictimai nəqliyyatda ola bilər, taksidə ola bilər və yaxud da yolu keçəndə ola bilər, çöldə ola bilər kimsə.
pis niyyətli insan gördü, nə etməlidir, necə belə deyək, davranmalıdır. İlkin biliyin olması yaxşıdır. İstənilən halda çöldə pis niyyətli insan necə seçəcək, ona tanımadığı şəxs yaxınlaşsa nə etməlidir, necə davranmalıdır. Əlbəttə ki, bu anda ən yaxşı doğru variant belə deyək, yoldan keçən və yaxud da ki, hansı bir polis bölməsinin bir yeri və yaxud da bir polisə yaxınlaşmaqla həmən polisin bir əlindən tuta bilər. Yəni, ilkin belə deyək, özünü təhlükədən qorunmağın yollarını bilməsi uşaqların əlbəttə ki, bu çox önəmlidir və faydası ola bilər. Studiyamıza gəldiyiniz üçün dəyərli fikirlərinizə görə təşəkkür edirəm. Ümid edirik ki, mövzumuz hər biriniz üçün faydalı oldu. Unutmayın, uşaqlarınız sizin deyil, onu yaradandan burca götürürsünüz. Müdriklərin bu kəlamı olduqca doğrudur. Nəinki məktəb rəhbərliyi, nəinki valideynlər, hər birimizin borcudur onları qorumaq. Uşaqları sevin. Əgər onlar olmasaydı, insanlıq bu qədər gözəl olmazdı. Sağ olun, salamat qalın.